Sağına vaxtınız xeyir olsun. Deməli, isim mövzusunu, dərs 3 isim mövzusunu izahına başlayırım. Deməli, isimlə bağlı toxunacağımız birinci məqamlar. Yerli çalla bağlı toxunacağımız məqam. Birinci hallarına bağlı toxunacağım ayrı-ayrı da, yəni ümumi sistemli şəkildə yox, oradan buradan izah vermiş olacağım, amma daha effektiv olacaq. Yerli çalla bağlı birinci məqam, deməli, ön şəkilçisinin deməli, fərqli tələffüz olunub olmama vəziyyətini deyim ki, orada fərqli tələffüz olma vəziyyəti deməli, olarmı? Bax, sənin mi sözündə, sənin mi vəziyyətində. Normalda yerli çalan şəkilçisi, ön şəkilçisinin fərqli tələffüz olma vəziyyəti yoxdur. Yalnız mı ədatından işlədilmə vəziyyətində sənin mi şəkildə tələffüz olmuş olacaq. Bunu demişdik, fonetika mövzusuna toxunmuşduq. Təkrar edirəm. Yerli çal müstəqil şəkildə hansı cümlə üzrə sintaktik əlaqəyə girə bilər? Yerli çal müstəqil şəkildə xəbər vəzifəsində çıxış edib, mübtədanın sintaktik əlaqəyə girə bilər. Başqa cümlə üzvlərindən qocaya olar yoxsa yox. Məsələn, deyirəm ki, kitab sənindir cümləsində, sənindir sözü xəbər, kitab sözü mübtəda. Özü xəbər vəzifəsində çıxış edir və mübtədanın sintaktik əlaqəyə girir və asıl tərəfini çıxış etmiş olur. Yəni, digər cümlə üzvləri içərisində bir dənə mübtədanın sintaktik əlaqəyə girir. Hətta belə bir şey verir, məsələn, testlərdə. Mübtəda, təyin, xəbər. Deyir, xəbər ismi xəbərinə ifadə olunub və yaxud da tam dəqiq deyəcək olsa, yerli çalma ifadə olunubsa, bu sxemi düzgündür yoxsa yox? Məsələn, elmi testində bir sual işləmişdiniz. Deyir, mübtədadır, təyindir və xəbərdir. Və xəbərdə yerli çalı sözlə ifadə olunub. Yerli çalı əvəzliklə üzrə sözü. Əvəzliklə ifadə olunub. Yerli çalı əvəzliklə ifadə olunub. Bu sxemi düzgündür yoxsa səhv olacaq. Niyə? Çünki əvəzliyin təyin edicisi ola bilməz. Amma desək ki, yerli çalı sözlə ifadə olunub, onda təyin edicisi ola bilər. Məsələn, deyirəm ki, kitabındır. Məsələn, deyirəm ki, vərəq gözəl kitabındır. Gözəl kitabdır. Əslində bir ədədə vərəq kitabın vərəqidir. Belə şəkildədir. Sadəcə burada ın şəkilçisi yerli çaldır. Bir də bir şey deyim mən sizə. Bax, buradakı ın şəkilçisinin yerlik yoxsa mənsubiyyət olmasını da qarşıdırırsınız. Tapılma qaydası necədir? Verilən kitabın sözündən sonra təzən bir dənə mənsubiyyət ona aid olan bir söz artıra bilərsən. Məsələn, vərəq gözəl kitabın vərəqidir. Vərəq sözünü təzən artıra bilirsən. Bunun qaydasını ümumiləşdirib belə deyək. Verilən ın şəkilçisi sözün xəbər vəzifəsində çıxış edəndə yerli çaldı, yoxsa mənsubiyyəti necə müəyyənləşdirəcəksən? Mübtəda vəzifəsində çıxış edən sözü təzədən həmin xəbər vəzifəsində çıxış edən sözə asılı edə bilirsənsə, deməli o yerli çaldadır. Yəni, vərəq gözəl kitabın vərəqidir. Yoxsa burada mübtəda vəzifəsində çıxış edən vərəq sözünü, kitab sözünü asılı edə bilir. Burada yerli çaldı, deməli bunu yerli çal götürmüş olacaqsan. Və bu vəziyyətində gözəl söz təyin olacaq. Ümumi xülasəsini keçdim. Deməli, xəbər vəzifəsində çıxış edən söz əgər əvəzlikdirsə, ya yerli çaldı əvəzlikdirsə, onun təyin edicisi olmayacaq. Amma xəbər vəzifəsində çıxış edən söz ismi xəbərdirsə, yerli çaldarsa, onun təyin edicisi ola bilər. Vacib qeyddir, qabağınıza çıxa biləcək. Əslində, indi ağlıma gəldi. Düzdür, bu vəziyyət var idi, o birisi vəziyyət indi ağlıma gəldi. Dedik, keçin nəyə? Biraz xəbərlə davam edir. Hə, xəbər, buyur. Heç vaxt əvəzliyin təyin edicisi olur. Şəxs əvəzlərinin, digərlərinin o bəşədə ola bilər. Bir də, deməli, kitab sənindir. Evdədir. Deyək ki, yerli çalda olan söz, yalnız xəbər vəzifəsində çıxış edirsə, yalnız mübtəda sintaktik əlaqədə olar, sən bu fikri sən götürəcəksən. Niyə? Çünki yerli çal xəbərlə də sintaktik əlaqədə ola bilər. Bax, məsələn, sənindir sözü xəbərdir, kitab sözündən sintaktik əlaqədə yalnız asıl tərəf kimi çıxış edir. Sənindir və evdədir sözü həmciz xəbərlər olmuş olur və bunlar arasında tabisi əlaqəsi olmuş olur. Yəni, yerli çalda olan söz xəbər vəzifəsində çıxış etdiyi halda həm əsas tərəf kimi, həm də bərabər hüquqi tərəf kimi çıxış edər. Daha doğrusu həm asıl tərəf kimi, həm də bərabər hüquqi tərəf kimi çıxış edər. Çünki mübtədadan asıl olmuş olacaq, həmciz xəbərlər yaranacaq, bunda da tabisi əlaqəsi olmuş olacaq. Keçinəyim. Yerli çalma bağlı indi hamının bildiyi bir məqamlara toxunacaq. Birinci məqam, yerli çalda olan söz nə sualına cavab verir? Qeyri-müəyyən yerli çaldan söhbət etmiş olur. Birisi də iki yerə bölünür, müəyyən yerliş və qeyri-müəyyən yerliş. Məsələn, deyirəm ki, qələm ucu qeyri-müəyyən yerli çaldadır və qələm sözünü sən nə sualına vermiş olacaqsan. Fərqi yoxdur, həmin söz insan anlayışı bildirir və ya bildirilmir. Heç bir fərqi yoxdur. Yenə də qeyri-müəyyən yerli çaldırılsa, sən ona nə sualına verəcəksən? Yəni, məsələn, deyirəm ki, nizami dünyası. Normalda nizami sözü kim sualına cavab vermiş olur. Amma qeyri-müəyyən yerli çalda olduğuna görə sən nizami sözünə nə sualına verəcəksən, nə dünyası? Yəni, sualı da belə verir ki, ayrılıqda kim sualına cavab verən söz cümlə daxilində nə sualına cavab vermiş olur. Belə bir şeylər verilir. Məsələn, bunu götürə bilərsən. Deməli, səndən nəyə soruşur? Qeyri-müəyyən yerli çalı və ya qeyri-müəyyən təsir çalı soruşur. Bir də testlərdə bu tipdə maraqlı suallar verirlər. Məsələn, deyir ki,
Aşağıdakı variantların birində verilən sözün sualı digərlərinin fərqləri, məsələn, nümunə olaraq yazır. Qələm gözəldir, qələm gözəldir, altına xətt çəkə bilər. Məsələn, deyirəm ki, Nizami dünyası məsələn gözəldir. Bir də yazıram ki, bu qələm evdədir, altına xətt çəkir. Məsələn, ABC. Burada nə demək istəyirəm? Qələm sözünə sualına cavab verir, Nizami sözünə sualına cavab verir. Burada qələm sözünə sualına cavab verir. Sadəcə A və C variantında nə sualına cavab verəndə adlı xalda olaraq nə sualına cavab verilmiş olur. Amma B variantında Nizami sözü adlı xalda deyil, qeyri-müəyyən yerli şal olaraq nə sualına cavab verilmiş olur. Yəni sən buradakı nə suallarını eyniləşdirə bilmərsən, deyə bilmərsən ki, eyni nə sualdır, fərqli sualdır. A variantından C variantındakı nə sualı adlı xalın sualıdır, onu götürəcəksən, eyni sualdır. Amma burada qeyri-müəyyən yerli şaldır deyə eyni sual kimi götürə bilməyəcəksən. Keçin. Bir sual verin. Nədir onun adı? Dediyi nöqtədən xəbərdən sonra keçərsə yerli aldı. Məsələn, nöqtədə yoxsa? Orada da avtomatik olaraq şəxs əvəzindən ifadə olunma vəziyyət verir. Yəni, məsələn, deyirəm ki, sənindir, belə bir şey verir, sənindir. Onda bilirsən ki, avtomatik olaraq şəxs əvəzlərdir. Şəxs əvəzlərdə mənsubiyyətə görə dəyişə bilmir. Deməli, burada yerli çalış edilisidir. Yəni, burada yerli çalınla bağlı başqa nə qalmış olur? Tərəfsünə toxundum, cümlə üzvü vəzifəsindən çıxış etməsinə toxundum. Qeyri-müəyyən yerli çalda birincisində bir dənə işlənmə yeri var, ikinci nöqtənin sözləşməsinin birinci tərəfi. Yəni, qeyri-müəyyən yerli çal müstəqil şəkildə cümlə üzvü vəzifəsindən çıxış edə bilməz. Yəni, qələm sözü qeyri-müəyyən yerli çaldadırsa, qələm ucu gözəldir. Gözəldir, nə qələm ucu? Müstəqil şəkildə cümlə üzvü olunur, ikinci nöqtənin sözləşməsinin birinci tərəfi, asıl tərəfi kimi çıxış edir. Bir də, deməli, ceyran buynuzunu məsələn deyirəm, sındırdı. Bax, bu vəziyyətində ceyran sözünlə bağlı hansı halda olduğunu dəqiq deyə bilmərsən də. Bir ceyran öz buynuzunu sındırdı, bir də əli ceyran buynuzunu sındırdı. Bu tipi suallar da düşmüş olur ki, verilən sözün dəqiq halını demək mümkün deyil. Bir də digər vəziyyət nədir? Deyirəm ki, bahar fəsillərin ən gözəlidir. Bax, bu vəziyyətində, yox, daha doğrusu, fəsillərin dəyərini avtomatik çıxır. Məsələn, deyirəm ki, yaz. Dövrüdür. Yaz fəsli gözəl olan dövrüdür. İndi baxın görün, burada yaz fəslini bir yerdə mübtəda götürəcəksən, yoxsa yaz sözünü acı mübtəda götürəcəksən. Yaz fəsli gözəl olan dövrüdür. Əslində burada iki cür düşünə bilərsən. Bir də yaz fəsli gözəl olan dövrüdür. İki cür düşünə bilərsən bu vəziyyətlə. Bax, bəyəkçi vəziyyəti. Yaz fəsli gözəl olan dövrüdür. Bir də yaz fəsli gözəl olan dövrüdür. Necə? Yox, heç bir əlaqəsi yoxdur. Yəni, hal-hazırki vəziyyət, harada şey etmiş açıq vəziyyətlər? Yaz, vergi, fəsil, olan şey yazdı, onda vergi qoyulmur. Hə, o vəziyyətdə feil, yaz, fəsli gözəl olan dövrüdür, yox, onda da mənası almış olmayacaq. Feil kimi çıxış edəcək olsa, buradan mənası olmuş olmayacaq. Yəni, doğru şəxsdə istifadə olmayacaq. O nümunələr var, ağlıma nümunə gəlmədi. Yazla bağlı edirlər. Deməli, ikinci nöqtənin söz birləşməsi kimi düşünülür, amma ikinci nöqtə deyildi. Yaz səhərdir, yaz fəsli gözəl olan səhərdir. Ana, tapdım, aracım. Ana haqqı ödənilməyən varlıqdır. Hə, yaxşı, dedik. Baxın ay olacaq, ana haqqı ödənilməyən varlıqda belə bir şey verilir. Yəni, burada ana haqqı ikinci nöqtənin söz birləşməsidir, yoxsa ikinci nöqtənin söz birləşməsi işlədilməyib? Təbii ki, işlədilməyib. Gəlin baxaq ikinci nöqtəmə. Ana haqqı ödənilməyən varlıqdır. Yox. Haqqı ödənilməyən varlıq kimdir? Anadır. Sən onda avtomatik olaraq ana sözünü mübtəda götürəcəksən, haqqı sözünü bu tərəfə götürmüş olacaqsan. Yəni, ikinci nöqtənin söz birləşməsi işlədilmiş olmuş. Mən alırım. Başa düşdün? Bax, rahat da, mənasını başa düşmək lazım. Bax, bir də mənəyə bax. Ana haqqı ikinci nöqtənin söz birləşməsi, elə? Aha, ananın haqqı. İndi ardınca oxu. Ana haqqı ödənilməyən varlıqdır. Ananın haqqı varlıqdır ki, məncə? Cansızdır da, cansız. Ananın haqqı cansızdır. Varlıq olan anadır deyə, ana haqqı sözünü sən ikinci nöqtəni götürə bilməyəcəksən. Bu tipi suallar da düşür. Gəlin şalla bağlı toxunacağımız məqam budur. Təsir şalı. Təsir şalla bağlı deməli, əvvəlcə feili xəbərlə sintaktikaya keçirir. Feili xəbərlə sintaktikaya keçirir. Məsələn, deyirəm ki, səni çağırdı cümləsində çağırmaq feili xəbərdir. Feili xəbərlə sintaktikaya keçirir. Normal şərtlərlə deyirik ki, ismi xəbərlə sintaktikaya girə bilməz. İsmi xəbərlə girmir. Deməli, sənin sözü təsir şaldadırsa, xəbər ismi xəbərlə, yəni buradakı xəbər ismi xəbər ola bilər, amma həmin sənin sözü ismi xəbərlə sintaktikaya girə bilməz. İndi onun istisna vəziyyəti var, toxunacam. Gəlin, yerli çalınla bağlı bir şey də ağlına çıxmamış, onda toxunum, sonra bir təsir şalı deyim.
Gələcək halda müstəqil şəkildə xəbərin sintaktik əlaqəyə girə bilmir, feili xəbərlə. Məsələn, deyirəm ki, sənin aldım olmaz, aldım olmaz. Necə edəcəksən? Sənin üçün aldım. Yəni, müstəqil şəkildə feili xəbərin sintaktik əlaqəyə girə bilmir, qoşmaların hesabına girə bilər. Onu dedik. Keçək bir dənəyə. Təsir şamla bağlı birinci məqam deməli, feili xəbərin sintaktik əlaqəyə girdi, feili xəbərin, ismi xəbərin sintaktik əlaqəyə girə bilmədi. Amma cümlədə təsirli hal varsa, həmin cümlədə ismi xəbər yoxdur, bu fikir səhvdir. Niyə? Məsələn, deyirəm ki, dərsi oxumaq lazımdır cümləsində. Lazımdır xəbər. Nə? Dərsi oxumaq. Dərsi oxumaq sözündə hansı halda dərs sözü? Təsirli haldadır, elə deyilmi? Cümlədə təsirli hal varsa, həmin cümlənin xəbəri, ismi xəbər olmaz, bu fikir təbii ki, səhv olacaq. Çünki həmin təsirli halda söz məsləhət tərkibi içərisində çıxış edə bilər və cümlə deməli, ismi xəbəri ola bilər. Burada bir problem yoxdur. Və yaxud da ki, deyək ki, hətta sualı belə də verirlər. Cümlədə təsirli halı var, təsirli halı söz varsa, həmin cümlə mübtəda və xəbərdən ibarət ola bilməz. Avtomatik olaraq köklənirik ki, təsirli hal cümlədə tamamlıq vəzifəsində çıxış edir. Və təsirli halı varsa, deməli cümlədə tamamlıq var. Amma yanılırıq. Niyə? Çünki müstəqil şəkildə cümlə üzvü olmaya bilər də. Dərsi sözü cümlədə işlədilir təsirli halı söz. Müstəqil şəkildə cümlə üzvü deyil ki, xeyr, cümlə mübtəda xəbərdən ibarət oldu. Yəni buna fikir vermək lazımdır. Keçək nəyə? Təsirli hal varsa, cümlədə ikinci dərəcə üzvdə işlədilir. Təsirli hal müstəqil şəkildə cümlə üzvüdür. Müstəqil şəkildə cümlə üzvüdürsə, həmin cümlədə mütləq şəkildə tamamlıq işlədilir, bu fikir də səhvdir. Bax, təsirli hal müstəqil şəkildə cümlə üzvü olur, özü cümlə üzvü olur. Amma həmin cümlə üzvü vəzifəsində çıxış edəndə tamamlıq olmaya da bilər, zaman zərfi ola bilər. Məsələn, sual belə verir. Təsirli hal müstəqil cümlə üzvüdürsə, deməli həmin cümlədə mütləq tamamlıq işlədilir. Bax, məsələn, yayı kənddə dincəldim cümləsində, dincəldim. Harada? Kənddə nə zaman dincəldim? Yayı. Yayı sözü təsirli halı sözdür, müstəqil şəkildə cümlə üzvüdür, amma cümlədə tamamlıq yoxdur, zaman zərfi var. Yəni onda belə nəticəyə gəlirsən ki, təsirli hal cümlədə iki cümlə üzvü vəzifəsində çıxış edə bilər. Zaman zərfi ola bilər və tamamlıq vəzifəsində çıxış edə bilər. Aydın oldu. Keçdik növbəti. Tamamlıq və xəbər sxemində, dərs sxemində desək ki, tamamlıq və təsirli halın ifadə olmuşdur. Onda xəbər, ismi xəbər deyil. Bu fikri indi istisnaya görə biz doğru götürürük, yoxsa yanlış götürürük? Doğru götürəcəksən. Çünki istisna vəziyyətdə xəbər tamamlıq təsirli halına ifadə olundu. Təsirli halına ifadə olundu. Deməli, xəbər deyir, həmin xəbərin yerinə ismi xəbər yazıla bilməz. Yox, yazıla bilər. Məsələn, deyirəm ki, həyatımı, təsirli halımı, həyatımı sənə borcluyam. Heç vaxt desə səhvdir, amma ümumi qayda olaraq götürmürsən. Bir dənə, yəni nə demək istəyirəm? Təsirli halı söz xəbərin sintaktik əlaqəyə girirsə, xəbər tərkib yaratmayıbsa, deməli həmin xəbər mütləq feili xəbər olmalıdır. Bu hökm yanlışdır. Niyə? Çünki ismi xəbər olma vəziyyəti bir dənə borcluyam sözü vəziyyətində ismi xəbərin sintaktik əlaqəyə gəlir. Keçdik mi? Təsirli halına bağlı. Amma əvvəlcədən ifadə olunsa gerilir, hə? Hə, əvvəlcədən ifadə olunsa. Deməli, bir də təsirli halına bağlı deyirəm ki, müəyyən və qeyri-müəyyən vəziyyətinə toxunmuş olacaq. Kitab, qələm, dəftəri, aldım cümləsində sual verə bilər ki, məsələn, bu cümlədə qeyri-müəyyən təsirli hal var. Bunu doğru götürəcək, səhv götürəcək. Aldım, dəftər, qələm və kitab. Bunlar nə götürülür? Qeyri-müəyyən təsirli götürülmürsən. Niyə? Çünki qayda belədir ki, kitab, qələm və dəftər sözü həmciz tamam ifadə salana bilər. Həmciz tamam ifadə sonuncu sözə baxırsan, təsirli halına şəkildə işlədilmir. Deməli, sadəcə burada buraxılma var. Yəni, sən bunu qeyri-müəyyən təsirli hal götürə bilməsən. Çünki həmin sözlər daha birinci səhvdə buraxılır. Belə olsa, kitabı, qələmi, dəftəri, kitabı sözünü təsirli hal şəkildə bizə gözlə. Kitabı, qələm, dəftəri aldım cümləsində. Baxın, burada indi fikir verin nəyə? Kitabı, qələm, dəftəri aldım cümləsində. Bu vəziyyətində deyək ki, bu cümlədə həm müəyyən təsirli hal var, həm qeyri-müəyyən təsirli hal. Və ya belə fikir verəcək, ya da deyəcək ki, bu cümlədə ixtisar var. İxtisar vəziyyəti götürə bilməyəcəksən. Niyə? İxtisar vəziyyəti hansı vəziyyətdədir? Həmciz sözlərdə birinci vəziyyətdə, yəni birinci sözdə hər hansısa bir söz verilib, digərində buraxıla bilməz. Həmcizlərdə belə bir vəziyyət yoxdur. Onu necə eləmək lazım? Həmcizlərdə birincidə, ikincidə buraxılıb, üçüncüdə verilmiş olur. İndi burada birincidə verilib, üçüncüdə verilib, ortada buraxılıbsa, deməli burada ixtisar vəziyyəti nəzərə ala bilməsin. Bu ixtisar deyil. Sadəcə deyəcəksən ki, kitabın sözü təsirli haldadır,
Dəftər sözü təsir çaldadır, yəni müəyyən təsir çaldadır. Qələm sözü də təsir çaldadır, amma qeyri-müəyyən təsir çaldadır. Yəni müəyyən təsir çaldadır deyil. Yəni burada ixtisar vəziyyətini götürməyəcəksən. Burada götürdün, amma burada götürə bilmədin. Niyə? Çünki həmin cüzüklərin əvvəlində buraxılır, sonda verilmiş olur. Burada isə görsən necə verir? Burada verildi, burada buraxılır, təzən burada verildi. Bunu ixtisar götürə bilməzsən axı. Sən buna deyəcəksən ki, qeyri-müəyyən təsir çaldadır. Onda qeyri-müəyyən halda olan təsiri hamı, müəyyən təsiri hamı həmçinin istifadə edə bilər. Hə. Keçdik. Təsir şanla bağlı bir də bayaq qeyri-müəyyən yarı çalda dediyimiz kimi eyni vəziyyətdə buradadır ki, deməli, təsir çalda olan sözü insan anlayışı bildirsə də nə sonuna cavab verə bilər. Məsələn, dənizsiz sözü insan anlayışı bildirir, amma nə sonuna cavab verə bilər. Qapıda öldürür. Dənizsiz sözü nə sonuna cavab verə bilər. Məsələn, dənizsiz axtarıram. Əyalətdə dənizsiz sözünə kim sonuna verirsə, amma cümlə daxilində dənizsiz axtarıram, nə axtarıram? Nə sonuna verir, cümlədə tamamını kimi götürmüş olacaqsan. Keçdik təsir şanla bağlı qaldır. Bir də təsir şal ismi xəbərin tərkibində də işlədilə bilər. Yəni ismi xəbər ola bilməz, amma təsir şal ümumiyyətlə xəbər vəzifəsində çıxış edilir. Sadəcə ismi xəbərin tərkibində işlədilə bilər. Məsələn, deyirəm ki, məqsədim dərsi oxumaqdır. Dərsi oxumaqdır vəziyyətində. Görürsünüzmü? Dərsi oxumaqdır, bir yerdə xəbər götürdün və dərsi sözü təsir şal olan sözdür. Xəbərin tərkib hissəsi kimi çıxış etmiş oldu. Təsir şalla bağlı deyiləcək məsələlər buna ibarət. Keçdi nəyə? Yönlük, yerliş və çıxışı xala keçsin. Yönlük, yerliş və çıxışı xalla bağlı. Əvvəlcə deyim ki, hər üçünün cümlədə sintaktik vəzifəsi eynidir. Yəni, hər üçü cümlədə yer zərfliyi vəzifəsində çıxış edir, cümlədə tamamlıq vəzifəsində çıxış edir. Buyurun. Boş stol var. Hazırda yox. Var orada? Hə, verilməz. Və deməli, yer zərfliyi tamamlıq və eyni zamanda qapının arxasını qoyuruq. Tamam, zərə yoxuna görürsün. İsmi xəbər vəzifəsində çıxış edir. Nəysə, deməli, cümlədə yönlük, yerliş və çıxışı var. Bəlkə cümlə nə dediniz? Cümlədə. Deməli, cümlədə yerliş, yönlük və çıxışı var. Hər üçün birləşdirən cəhət cümlədə yer zərfi, tamamlıq və ismi xəbər vəzifəsində çıxış etməsidir. Diqqət məndə olsun. Məsələn, bax, yönlük alan nömrə yazıram. Sənə inandı cümlənin tamamlığıdır. Məsələn, evə gedir, cümlənin zərfidir. Məsələn, indi sifariş etdiyimlə deyəcəm. Evdə yaşayır, yer zərfidir. Səndə kitab var, tamamlıq vəzifəsində. Deməli, yönlük, yerliş və çıxışı var. Üçünü də birləşdirəcək, sintaktik vəzifəsi eyni olmasıdır. Yer zərfi, tamamlıq və ismi xəbər vəzifəsindən çıxış edir. Nümunələr primitivdir, toxunma ehtiyac yoxdur. Keçək bunların detallı məqamlarına. Deməli, yönlük hal cümlədə sintaktik vəzifəsi dedik ki, tamamlıq ola bilir, yer zərfliyi ola bilir və ismi xəbər vəzifəsində çıxış edə bilir. Amma bunların içərisində, deməli, yönlük halın cümlədə təyin vəzifəsində çıxış etmə vəziyyəti ola bilər. O da qoşmaların hesabına ola bilər. Məsələn, deyirəm ki, sənə aid fikirlər xoş deyil. Fikirlər xoş deyil. Xoş deyilən fikirlər, hansı fikirlər sənə aid sözü qoşmanın hesabına cümlədə təyin vəzifəsində çıxış edir. Yəni, tamamlıq, yer zərfi, ismi xəbərlə yanaşı qoşmanın hesabına təyin olur. Element testində qalanca çıxacaq. Qoşmanın hesabına... Yox, qoşması təyin olmaz. Qoşmasız bu cümlə sözlər vəzifəsində çıxış edir. Bir də yönlük hal yazışına fərqli tələffüz olunmur. Sadəcə sözün kökünün dəyişməsinə səbəb olur. Məsələn, anaya sözündə desək ki, bu yazışına fərqli tələffüz olunur. Səhvdir. Çünki anaya şəkildə tələffüz edəcəksə, yönlük hal dəyişməyib. Sözün kökündəki saitin dəyişməsinə səbəb olur. Keçdi nə? Yönlük halda olan söz həm... Buyur. Qoşma ilə işlənməsinə görə də çıxışlanmış olar. Çıxışlar işlədilmədən də təyin vəzifəsində çıxış edə bilər. Yəni, deyəcək. Yönlük halla bağlı başqa toxunacağımız məqamlar qaldı. Halından çıxdı. Məncə elə bir şey qalmadı. Yönlük halına bağlı toxunacağımız elə bir şey qalmadı. Keçdik. Bir də hər üçün birləşdirəcək. Yaxşı yerdən düşdü. Hər üçün həm ismi xəbərlə, həm də fe'li xəbərlə sintaktik olaraq gələcə bilir. Məsələn, sənə inanıram vəziyyətində, inanıram fe'li xəbərdir. Sənə arxayınam vəziyyətində isə ismi xəbərdir. Həm ismi, həm də fe'li xəbərlə sintaktik olaraq gələcə bilir. Keçdik nəyə? Yerliş halda da eyni vəziyyətdir. Həm ismi, həm fe'li xəbərlə girir. Məsələn, evdə yaşayır fe'li xəbər, evdə var ismi xəbər, həm fe'li, həm ismi xəbərlə gələcə bilir. Gəlin, birinci çıxışı qala toxunum. Çıxışı qala deməli, sözün yazışı və deyişi fərqlənmiş olacaq. Məsələn, səndən sözündə səndən şəkildə tələffüz edəcəksən. Onda belə nəticəyə gəlirsən ki, halların içərisində bir dənə çıxışı qaldı, yazışdan fərqli tələffüz olunur. Yerli qalanların yazışdan fərqli tələffüz olunma vəziyyəti yoxdur. Keçək nəyə? Çıxışı qalanla bağlı. Bir də cümlədə sintaktik vəzifəsi tamamlıq, yer zərfi, ismi xəbərlə yanaşı təyin vəzifəsində çıxış edə bilər. Təyin vəzifəsi bu hansı vəziyyətdə olacaq? Uşaqlardan əli gəldi vəziyyətində, uşaqlardan əli gəldi vəziyyətində. Gəldi kim? Uşaqlardan əli bir yerə təhlil edəcəksən.
Əli mübtəda uşaqlardan sözü təyin kimi götürəcəksən. Qayda belədir. Çıxışı qalır sözdən sonra mənsubiyyət şəkilsi söz gəlməyibsə, sintaks təhlildə sən bunu bir yerdə götürmərsən. Bax, məsələn, deyirəm ki, uşaqlardan biri sözündə i mənsubiyyətdir. Gəldi, kim gəldi? Uşaqlardan biri bir yerdə götürürsən, sintaks təhlildə bir yerdədir. Amma mənsubiyyət şəkilsi söz gəlmirsə, uşaqlardan sözün ayrıca təyin kimi götürə biləcəksən. Keçdik nəyə? Yeri şal bilirsiniz ki, qoşmana işlədilə bilmir. Cümlədə həm ismi xəbər, həm fe'li xəbərin sintaks təhlildə girir. Yeri şalında bağlı başqa bir ekstremal bir şey yoxdur toplamaza. Keçdik, toplu isimlərlə bağlı ümumi qısaca məlumatlar deyəcəm. Toplu isimlərlə bağlı verilən ən çox suallardan biri, məsələn, testlərdə qabağınıza çıxır. İlxı söz topludur, elə deyilmi? İlxıçılar. Məsələn, ilxıçılar vəziyyətində desək ki, toplu isim cəmi şəkilsi qəbul edib. Bunu doğru götürəcəksən, yanlış. Təbii ki, yanlışdır. Çünki sözün başlanğıc forması ilxıçı sözdür, bu da toplu isim deyil. Deməli, toplu isim cəmi şəkilsi qəbul edib fikrini səhv götürmüş olacaqsan. Sonra... Nə? Hə, zayıflı məsələsidir. Amma davam edir, toxumaya ehtiyac yoxdur. Başqa burada nə qalır? Toplu isimlərin özləri də cəmlənə bilir. Məsələn, ordular, ilxılar və s. Biz əhali, cəmiyyət və cəmiyyət sözləri cəmlənə bildirlər. İsimlərdə cəm şəkilçisi, lar şəkilçisi bir şey deyim mən sizə. Bax, lar şəkilçisi isimlərdə cəm şəkilçisidir. Feillərdə deməli, kəmiyyət şəkilçisidir, kəmiyyət və yaxud da ki, şəxs şəkilçisidir. Bax, bir dənə isimlərdə cəm şəkilçisidir. Məsələn, gəldilər cümləsində desək ki, cəm şəkilçisi var, sən bunu sən götürəcəksən, bu cəm deyil. Sən bunu ya deyəcəksən kəmiyyət şəkilçisi, ya da şəxs şəkilçisi deyəcəksən, cəm şəkilçisi deyə bilməzsən. Buna fikir vermək lazımdır. Xüsusi isimlər cəmlənmir, nizamilər, füzulilər vəziyyəti istisnadır ki, cəmlənə bilər. Sonra, deməli, mücərrəd konkretdə topunuz elə bir şey yoxdur. Küləşdə havalı konkret isimlərdir. Başqa nə isimlərdir? Hallarla bağlı aldıq hal qala biləm. Aldıq halda da elə bir şey yoxdur. Aldıq hal cümlədə təyin vəzifəsində çıxış edər. Xəbər vəzifəsində olar, ismi xəbər. Mübtəda vəzifəsində olar. Və bir də xitab işini çıxış edərlər. Xitab işini. Deməli, nə yazmışam? Təyin. Dəmir qapı. Dəmir sözü aldıq halda olan sözdür. Dəmir qapı açıldı, hansı qapı? Dəmir. Dəmirdir, cümlənin xəbəri oldu. Əli gəldi, cümlənin mübtədasıdır. Əli bura gəl, cümlənin xitab kimi çıxış etmiş olur. Başqa isimlə bağlı mənə elə gəlir ki, lazım olan əsas məqamlar hansılardısa, onlara toplandığında, məsələn, isim əşyanın adını bildirir, nə öyrəndi, isim əşyanın adını bildirir. Onlara ehtiyac yoxdur. Yəni, nələr lazım edirsə, isimlə bağlı bütün hamısını icazını verilir. Necə olur?